Novruz bayramı yaxınlaşdıqca bazarlarda da canlanma müşahidə olunur. Adətən bayram qabağı alıcıların çoxluğundan istifadə edən bəzi işbazlar bazarda süni qiymət artımı da həyata keçirirlər. Biləsvar mərkəzi bazarındakı bayram süfrəsi üçün lazım olan ərzaq və meyvələrin qiymətləri ilə maraqlanmağa çalışdıq. Satıcılarla elə ilk söhbətdə məlum oldu ki, Biləsvar bazarında satılan meyvələrin demək olar ki, əksəriyyəti xaricdən idxal olunub. Təbii ki, bu məhsullar yerli istehsala nisbətən bazarda dominantlıq təşkil etməklə daha da baha qiymətə təklif olunur. Məsələn, yerli mandarin 1 manat 50 qəpiyə satılırsa, qonşu ölkədən gətirilən mandarinlər 2 manatdan yuxarı satıcılara təklif olunur. Qiymətlər bizi qane eləmir. Fındıq ləfəsi 6 manat. Cibimizə uyğun deyil də bu. Məcburi yanda alaq. Ehtiyac var. Hətta bazarda yerli istehsal olan qoz fındığa da az rast gəlinir. Əsasən Ukrayna və Gürcüstandan idxal olunan bu məhsullar bu il yerli məhsulların satışına da ciddi təsir edib. Azıqdır, Qəbələdən gəlmişəm, Qəbələnin öz həyətindən mal gətirmişəm. Qozdur, fındıqdır, çabalıqdır, ləpədir. Yaxşı da tərtəmiz də maldır, keyfiyyətdir. Neçə verirsiniz, bana neçə təklif edirsiniz? 3 manata. 3 manata qoz, 3 manata fındıqdır. 5 manata şabalıqdır, yerli şabalıqdır, daha yaxşı. 5 il bundan qabağına həmişə qəbələ qoz fındıq olardı, zakatan olardı, yerli fındıq qoz olardı, hamı bundan olardı. Ukraynadan gəlir, nə bilim mən, çoldan oradan buradan gəlir, gəlir qabağın kəsir, tərtəmiz öz yerli mallarını alır. Qoz isə Ukraynadan gələn qozlardır. Qaldı bu da ki, Gürcüstandan gəlib, qardaş ölkədən. Bunlardır, Türkiyədən gəlib. Nə gəlib? Bunların pomidordur. Pomidor İrandan gəlib, kivi İrandan gəlib. Bu mandalindir, bilmirəm nədir bu da bu. Hə mandalos, isə Türkiyədən gəlib. Satıcılar bazarlarda yerli məhsulların azlığını, meyvələrin saxlanması üçün lazım olan soyducu ambarların qiymətlərinin münasib olmaması ilə əlaqələndirirlər. Apardığımız müşahidələrdən bu qənaətə gəlmək olar ki, Biləsvar bazarında qiymətlərdə elə də ciddi artım olmasa da, idxal olunan meyvələrin çeşidləri ötən illə müqayisədə xeyli artıb. Bayram süfrəsinin ayrılmaz hissəsi olan bayram şirniyyatlarının da qiymətləri ilə maraqlanmağa çalışdıq. Lakin buradakı mənzərəni gördükdə qiymətlər yadımızdan çıxdı. Az qala açıq səma altında günün təsirindən əriyən və milçəklərin qonduğu şirniyyatları gördükdə elə ilk baxışdan anlayırsan ki, bu mənzərəni görən alıcı çətin ki, bayram günü bu şirniyyatları alıb özünü bəlaya salsın. Əslində satıcı bunun mahiyyətinə varmasa da, bazar rəhbərliyi açıq səma altında satılan ərzaqların təhlükə mənbəyi olduğunu ən azından onlara xatırlatmalıdır. Çünki bu şirniyyatların insanların səhhətinə acılıq gətirməsini heç kim istəməz. İlla da ki, bayram günlərində. Ümid edək ki, çəkdiklərimizdən nəticə çıxaran bazar rəhbərliyi mövcud məsələ ilə bağlı təcili tədbirlər görəcək ki, buradan ərzaq alanların üzünə yenidən baxa bilsinlər. Rəhman Məlikov, İlqar Mustafayev, Biləsvar.